الرابع من شروط الصلاة النية. Namazı şərtlərindən dördüncüsü niyyət eləməkdir. النية محلها القلب والتلفظ بها بدعة. Niyyətin yeri qəlbdir. Yəni bunu dillə tələffüz eləmək isə bidətdir. لم يتلفظ النبي صلى الله عليه وسلم بالنية. Rasulullah sallallahu aleyhi ve sellem heç vaxt dili ilə niyyət etməmişdir. وعندما علم النبي صلى الله عليه وسلم المسيء في صلاته لم يقل له قل اللهم نويت ان اصلي في هذا اليوم. O namazını düzgün qılmayana Rasulullah sallallahu aleyhi ve sellem namazı öyrətdiyi zaman ona demir ki, de ki mən niyyət edirəm Allah üçün iki rükət namaz qılmağa deyə. Bunu dillə tələffüz eləməyi Rasulullah sallallahu aleyhi ve sellem ona əmr etmədi. وإنما قال له إذا قمت إلى الصلاة فأسبق الوضوء وكبر. يعني لا تقل اللهم نويت أن أصلي. Ona dedi ki, sən namaz qılmaq istədiyin zaman gözəl şəkildə dəstəmaz al və gəl təkbir gətirərək namaza başla. Ona demədi ki, niyyət edirəm Allah üçün iki rükət namaz qılmağa və s. bu sözləridir. نعم والالزم ان تكون النيه مع تكبيره الاحرام توضا الان في بيته وخرج الى الصلاه كبر ودخل في الصلاه هو ينوي هذا الوقت فرض هذا الوقت تصح هذه النيه والله اعلم يعني انسان bunun için her yani namazda yani bu niyyəti fikirləşməyə yani bunu düşünməyə gərək yoxdur o dəstəmaz alır namaz vaxtı bilir ki hansı namazı qılır qəlbindən keçir və bunu bilir ki bu falan namaz üçün durur bu onun niyyətidir və bu ona niyyət olaraq yetərlidir نعم